Azərbaycan istər təbiəti, tarixi abidələri, istərsə də milli mətbəxi və folkloru ilə hər zaman turizm sektoru üçün əlverişli məkan xarakteri daşıyıb. Bu da son dövrlərdə respublikada turizm sahəsinin sürətli inkişafına geniş imkanlar verir. Azərbaycanın turizm potensialının tanıdılması və təbliği məqsədi ilə fəaliyyət göstərən Qafqaz Teleradio şirkəti respublikanın ilk və tək turizm işgüzar televiziya kanalıdır. Dövrün tələbləri əsasında yaradılan və Azərbaycanda turizmin başlıca mərkəzlərindən olan Quba rayonunda fəaliyyət göstərən Qafqaz televiziyası bu yaxınlarda yeni, həmçinin müasir avadanlıqlarla təchiz olunub. Avadanlıqlar televiziyada Türkiyədən gələn mütəxəssislər tərəfindən quraşdırılıb və televiziya heyətində yeni avadanlıqların iş prinsipi haqqında ətraflı məlumat verilib, seminarlar keçirilib. Şimdi bunu en son biz DMX'e ayarlamışız zaten. Bunu dışarıda çölde kullanırken eskiden de burada manuelde kullanıyordunuz. Manuel veya DMX'i almak için şu işlemi yapacağız. Bir kez Enter'a bastık. F1 menüsünü L'deyken DMX oluyor. Kurduğumuz sistem Full HD bir sistem. Şu an dünyada yeni yeni 4K sistemleri var ancak bunu uygulayabilen televizyonlar çok az ve yok gibi neredeyse. Ama Full HD olarak şu an bütün sistem yüksek kaliteli ve yüksek çözünürlüklü olarak izleyicilere gidebilecek durumda. Sistemin özellikleri bir ulusal televizyonda ihtiyacı karşılayacak nitelikte. Her şey son derece kaliteli ve nasıl diyeyim fonksiyonel ürünler seçilerek hazırlandı. Burada kişileri bitirdik, toparladık. Arkadaşlara eğitim veriyoruz. Bugün test yayınlarına kısmen başlayacağız. Test çekilişlerine başlayacağız. Çekim yapacağız. Yayıncılığı biraz öğretmeye başlayacağız. Qafqaz televiziyasının əsas missiyası Qafqazın təbiətini, tarixini, ənənələrini, folklorunu, mətbəxini və turizmin inkişafına dəstək olaraq onu ölkəmizdə və dünyada layiq olduğu şəkildə təmsil və təbliğ etməkdən ibarətdir. Bizim əlbəttə ki, birinci işimiz Qafqazı tanımaqdır, Azərbaycanı tanımaqdır, Qafqazı tanımaqdır və əlbəttə ki, dünyanı tanıtmaqdır və dünyada tanıtmaqdır. Əgər dünyanı tanımasaq, özümüzü dünyaya tanıda bilmərik. Biz özümüzü də tanıtmasaq, onu dünyaya tanıda bilmərik. Yəni, sonuçta bizim eləmək istədiyimiz iş əvvəlcə öz yurdumuzu, yuvamızı, yəni doğma Azərbaycanımızı tanıyacaq. Daha sonra doğma Qafqazımızı tanıyacaq və dünyanı tanıyacaq. Daha sonra dünyanı Azərbaycana tanıtacaq və dünyaya Qafqazı Azərbaycanı tanıtacaq. Yəni turizm sadəcə və sadəcə qonaqlar, turistlər gəldilər, yedilər, içdilər, çıxdılar, getdilər deyil. Gəzdilər, baxdılar, getdilər öz ölkələrinə, danışdılar, daha çox adam gəldi. Biz onlara getdik. Bir ünsiyyət quruldu, onlar gələrkən o turistlərin həyatları ilə bağlı bir fikir alış-verişi oldu. Buradakı bizim insanlarımızla, bizim toplumumuzla təmasa keçdilər. Onların öz yaşamlarında işlətdiyi təcrübələri bizlə bölüşdülər. Qafqaz TV olaraq biz belə bir kanalın bizim insanlarımıza qazandıra biləcəyi bilgilərin, eyni zamanda xaricdən hazırlayacağımız verilişlərlə, oradakı insanların turizm sahəsində və həyatın digər sahələrində qazandıqları təcrübələri Azərbaycana gətirib buradakı, deyək ki, turizm işi görən və ya da hər hansı bir başqa iş adamları ilə o bilgi alışverişini sağlayacağına və bunu daha da stimullaşdıracağına, daha da gücləndirəcəyinə çox inanır. Bu işdə önəmli olan bizim əsas o yaradıcı birliyə yığarkən ən çox önəm verdiyimiz xüsusiyyətlər insanların öyrənmə həvəsi olmasıdır. Bu insanlar yaradıcı olmalıdırlar, bu insanlar işgüzar olmalıdırlar və ən vacibi öyrənməyə həvəsli olmalıdırlar. Öyrənməyə və öyrətməyə həvəsli olmalıdırlar. Bu insanlar, biz deyirik ki, bildiklərinizi öyrətməsəz, bilmədiklərinizi öyrənə bilməzsiniz. Qafqaz TV yaradıcı birliyinə bizim seçmək istədiyimiz insanlarda bu xüsusiyyətdən çox olmasına önəm veririk.
Qafqaz televiziyasının missiyası çətin olduğu qədər yenilikçi və əyləncəlidir. Buna görə də Qafqaz televiziyası, televiziya sahəsində marağı olan bacarıqlı gənclərə, həmçinin ixtisaslı kadrlara, həm müasir texnologiyalardan və sosial şəbəkələrdən düzgün istifadə qaydalarını öyrətməyi, həm də Qafqaz turizmini təbliğ edərkən gəzməyi, öyrənməyi və təbiətlə çiyin-çiyinə yaşamağı təklif edir. Özünə güvənən bacarıqlı gənclərin məşğulluğunun təmini üçün hazırda Qafqaz televiziyasında böyük imkanlar var.